الحمد لله رب العالمين، وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه أجمعين. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم لا علم لنا إلا ما علمتنا، إنك أنت العليم الحكيم. اللهم علمنا ما ينفعنا، وانفعنا بما علمتنا، وزدنا علما. أما بعد، bundan önceki dersimizde tevhidin bazı hususiyetleri ve faziletleri var adı mevzu götürmüştük. Ve bu dersimizde de inşallah kısa olarak hulasa tevhidin tarifi ve onun hakikati hakkında olacak. Ümumiyyətlə tevhid sözü Ərəb dilinde vahhədə sözündən götürülən bir məsdərdir. Sözün əsli vahhədə, yəni təkləşdirmək mənasındadır, təkləşdirdi. Və tövhid də onun məsdəridir, yəni təkləşdirmək. Lüğəti mənası təkləşdirmək deməkdir. Və tövhidin istilahi tərifi isə, şəri tərifi isə, yəni Allahu Teala'nı ona xas olan şeylərdə, onun haqqı olan şeylərdə Allahu Teala'nı təkləşdirmək. Allahı təkləşdirmək. Və bu işlərdə Allahu Teala'ya heç bir şeyi tay bərabər şərik tutmamaq. Bunlardan bir qismi, yəni bu işlərdə, bu feillərdə bir qismi Allahu Teala'nın öz feilləri ilə bağlı olan tövhiddir ki, Allahu Teala'nı öz feillərində təkləşdirirsən. Yəni Allahu Teala'nın tək olaraq ruzi verən olması, tək olaraq Allahu Teala'nın idarə edən olması, tək olaraq yaradan olması və bunların hər biri Allahu Teala'ya xasdır. Yalnız və yalnız Allahın haqqıdır ki, sən etiqad etməlisən ki, inanmalısan ki, Allah bu işlərin hər birində təkdir. Bunların heç birində Allahu Teala'nın yardıma ehtiyacı yoxdur. Ona görə tövhidin dedik ki bir qismi Allahu Teala'nı öz əməllərində təkləşdirmək. Buna da rububiyyət tövhidi deyilir. Yəni tövhidin qismləri içərisində buna da rububiyyət tövhidi deyilir. Yəni Allahu Teala'nı öz əməllərində təkləşdirmək. Və bilməyimiz lazımdır ki bunların, yəni bu feillərin hər biri Allahın haqqıdır ki onu onda təkləşdirək və ona heç bir şeyi şərik qoşmayaq. Və ondan sonra bir qismi də Allahu Teala'nın ad və sifətləri ilə bağlı olan tövhiddir. Hansı ki Allahu Teala'nın gözəl ad və sifətləri var və Quran-ı Kərimdə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində gələn hədislərində gələn Allahu Teala'nın adlarını və sifətlərini olduğu kimi qəbul edirik və onları yalnız və yalnız Allaha nisbət edirik və onlarda heç bir kimsəni Allaha şərik tutmuruq və yalnız o adlar Allaha məxsusdur və bu adlarda heç bir kəsi Allaha şərik tutmuruq. Və bu adlarda da bizim üzərimizə düşən vaciblər var ki, bu ad və sifətlərdə ki Allahu Teala'nın ad və sifətlərini dediyimiz kimi Quran-ı Kərimdə və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində olduğu kimi qəbul etmək və o formada iman gətirmək, etiqad etmək və ondan heç bir tərəfə çıxmamaq, yəni Allahu Teala'nın adlarını və sifətlərini kiminsə adlarına və sifətlərinə bənzətmirik və yaxud da onun necəliyinə varmırıq. Əhl-i sünnə və cəmaə Allah-u Teala'nın ad və sifətlərinin necəliyi barədə heç düşünmür. Çünki bu Əhl-i sünnə və cəmaənin etiqadından deyildir. Ondan sonra həmçinin Allah-u Teala'nın ad və sifətlərində ona heç kimi tay bərabər tutmuruq. Və necə ki Allah-u Teala Quran-ı Kerimdə buyurur ki Leysə kəmitlihi şeyun və huvəs-səmiul basir. Onun mislində heç nə yoxdur. O eşidəndir və görəndir. Və bütün Allahın adı və sifəti gələn ayələrdə və hədislərdə
yanına bu ayəni qoyuruq ki, Leysə kəmislihi şey və huvə səmiul basir. Onun mislində heç bir şey yoxdur. Yəni, bu ad və sifətlərdə Allah-u Teala özünə layiq şəkildə bu adla adlanıb, bu sifətlə sifətlənib və onun mislində heç bir şey yoxdur. Və bu formada etiqad edirik, nə də heç nəyə oxşatmırıq, nə də onun necəliyinə varmırıq, nə də ki, onu inkar etmirik, nə də ki, onu təhrif etmirik. Və həmçinin tövhidin qisimlərindən üçüncüsü də uluhiyyət tövhididir ki, o da qulların öz əməllərində Allahı təkləşdirmələri. Qulların öz əməllərində Allahı təkləşdirmələri. Bu da əsas tövhidin, yəni peyğəmbərlərin göndərilməsində ən əsas məqsəd olan tövhidin qismi də elə bu qismdir ki, peyğəmbərlər göndəriləndə ən əsas bunu həyata keçirmələri üçün, bunda insanları tövhidə dəvət etmələri üçün göndərilmişdilər. Çünki rububiyyət tövhidinə baxsaq, görərək ki, Allah-u Teala Quran-ı Kerimdə bir çox ayələrdə buyurur ki, kafirlər rububiyyət tövhidini yəni qəbul edirdilər, inkar etmirdilər. Rububiyyət tövhidində Allah-u Teala'nın yaradan olması, Allah-u Teala'nın ruzi verən olması, Allah-u Teala'nın idarə edən olması bunları qəbul edirdilər və bunu inkar etmirdilər. Və bilirdilər ki, öz şərik qoşduqları bütlər və yaxud da hər hansı bir şey, yəni bu şeylərdə Allaha şərik deyil. İdarə edən, ruzi verən, yaradan yalnız və yalnız Allah-u Teala'dır. Yalnız çox az bir qisimlərdən, fərdlərdən başqa ki, hansı ki onlar o şeyləri özlərinə və yaxud da kimlərəsə nisbət ediblər. Amma ümumilikdə Allah-u Teala, necə ki, Quran-ı Kerimdə Allah-u Teala buyurur ki, وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ خَلَقَ السَّمَاوَاتِ وَالْأَرْضَ لَيَقُولُنَّ اللّٰهِ Əgər sən onlardan soruşsan ki, göyləri və yeri kim yaradıb, onlar deyəcəklər Allah. Və həmçinin Allah-u Teala buyurur ki, قُلْ لِمَنِ الْأَرْضُ وَمَنْ فِيهَا اِنْ كُنْتُمْ تَعْلَمُونَ Deyilən ki, yer və onun içərisində olanlar kimə məxsusdur? سَيَقُولُونَ لِلَّهِ قُلْ أَفَلَا تَذَكَّرُونَ Onlar deyəcəklər ki, Allaha məxsusdur. Deyilən ki, xatırlamırsınız mı? Ona görə, dediyimiz kimi, bütün peyğəmbərlərin göndərilməsində əsas məqsəd uluhiyyət tövhidini həyata keçirilməsi idi. Necə ki, bizim də Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə göndərilən ayədə Allah-u Teala nə deyir? وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etmələri üçün yaratdım. Necə ki, onun təfsirində sahabələr deyir ki, لِيَعْبُدُونَ لِيُوَحِّدُونَ Məni təkləşdirmələri üçün yaratdım. Buna görə bu tövhidin bu qismi çox mühümdür ki, bunun üzərində dayanasan və bunu fikirləşəsən ki, həqiqətən tövhidin bu qismini həyata keçirirsənmi? Həqiqətən etdiyin ibadətləri yalnız və yalnız Allah üçün mi edirsən? Etdiyin ibadətləri Allaha mı sərf edirsən? Yoxsa Allahdan başqasına kimisə, nə isə öz nəfsi istəklərini və yaxud da nə isə şərik qoşursan mı? Bu qisimlərin ziddi də var. Yəni, əgər bildinsə ki, həqiqətən rububiyyət tövhidi Allah-u Teala'nı öz feillərində təkləşdirməkdir və bunun ziddi Allahdan başqasının bu kainatda nəsə edə bilməsini etiqad etməkdir. Allahdan başqasını bu feillərdə, bu işlərdə nəsə bir işə sahib olmasını etiqad etmək rububiyyət tövhidinin ziddidir. Hansı ki, bu şeylər ki, bunlar yalnız və yalnız Allaha xasdır. Yalnız Allahın qüdrəti, gücü çatan şeylərdir ki, ondan başqası buna şərik qoşula bilməz. Və bu şeylərin hansındasa, əgər etiqad etsən ki, Allahdan başqası ona qadirdir və qorxsan ki, filan kəs mənə hər hansısa bir zərər toxundura bilər və yaxud da xeyir verə bilər, ondan umsan, bu zaman uluhiyyət tövhidinə
zidd olduğun kimi həmçinin rububiyyət tövhidinə də zidd olmuş sayılırsa nəyə görə? Bu etiqadına görə ki, Allahdan başqasından hər hansısa bir şeyi umduğuna görə, Allahdan başqasının, daha doğrusu hər hansısa bu feillərdən hansısa birinə qadir olmasını etiqad etdiyinə görə. Və həmçinin ad və sifətlər tövhidinə zidd olan şeylər var. Və ümumilikdə ad və sifətlər tövhidini inkar etmək, ona zidd olmaq, yəni iki şeylə olur. Birincisi, Allah-u Teala'nın ad və sifətlərini inkar etməklə, inkar etmək, qəbul etməməklə və ikincisi də Allah-u Teala'nın ad və sifətlərini məxluqatlarından nəyəsə, kiməsə bənzətməklə. Necə ki, Allah-u Teala buyurur ki, Leysə kəmitlihi şeyun və huvə səmiyyəl basir. Onun mislində heç nə yoxdur. O eşidən və görəndir. Və başqa ayədə Allah Teala buyurur ki: "Ya'lamu ma bayna aydihim və ma xalfahum və la yuhitun bihi ilma." Allah Teala onların önündə də, arxasında da olanı bilir və onlar Allahı elmləri ilə əhatə edə bilməzlər. Və ondan sonra həmçinin də uluhiyyət tövhidinin də ziddi odur ki, dediyimiz kimi Allahdan başqasına hər hansısa bu ibadətlərdən ibadət olaraq isbat olan bir əməli qulun onu Allahdan başqasına sərf etməsi. Əgər qul ibadət olaraq isbat olunan, şəriətlə isbat olunan bir əməli Allahdan başqasına sərf edərsə və o ibadəti Allahdan başqasına yönəldərsə, o zaman uluhiyyət tövhidinə zidd olmuş sayılır və o zaman onun tövhidi artıq pozulur. Onun tövhidi pozulur. Nəyə görə? Tövhid təkləşdirməni həyata keçirmədiyinə görə. Və bizdən də tələb olunan budur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız və yalnız mənə ibadət etmələri üçün, məni təkləşdirmələri üçün yaratdım, deyir Allah-u Teala. Və deməli, bizim üzərimizə düşən bu ibadətlərin hər birində, istər qəlblə olan ibadətlər olsun, istər feillərlə olan ibadətlər olsun, bunların hər birində, istər dillə olan ibadətlər olsun, hər birində insan yalnız və yalnız Allahı qəsd etməlidir, Allaha sərf etməlidir, Allahdan başqasına sərf etməməlidir. Və bütün peyğəmbərlərin dediyimiz kimi, peyğəmbərlərin göndərilməsində də əsas məqsəd bu tövhidin həyata keçməsidir və tövhid barədə olan dərslərimizi inşallah tövhidin bu qismi əsasında inşallah davam etdirəcəyik. Allah Teala eşidir.